Şəmkirdə tövlə uçub, fərdi təsərrüfatda baş verən hadisə zamanı 140 baş qoyun tələf olub. Güclü yağışa dözməyən köhnə tövlə uçdu. Həmin vaxt içəridə olan 300 qoyundan 140-ı dağıntılar altında qalaraq tələf oldu. Hadisə Şəmkirin Abbaslı kəndi yaxınlığındakı təsərrüfatda qeydə alınıb. İki dəfə sellaf yağdı, yatağın da üstü torpaq idi. Torpaq da bastı. Hər şeyi zayıladı, qoydu ora. Təsərrüfat sahibi Arzu Məmmədovun sözlərinə görə Sovet dönəmindən qalan köhnə tövlənin torpaq damı 2 gün əvvəl başlayan güclü yağıntı nəticəsində ağırlaşıb və tikili yükə tab gətirə bilməyib. Səhər-səhər heyvanı özüm otardım. Saat 11-də gətdik, yığdıq, qabağı xalxal idi. Qapı da açıq idi də, tövlənin qapısı. Xalxala saldım, evə getdim mən çörək yeməyə. Bir evə bir 15-20 dəqiqə çatmışdım ki, 12-yə 5 dəqiqə qalmış belə zəng elədi burdan qonşu ki, yataq yatdı. Hə, tez gəldim, baxdım ki, yatıb heyvan hamısı altında. Hadisə baş verdikdən sonra heyvanları dağıntılar altından çıxarmaq üçün qohum və qonşular köməyə gəlib. Şəmkir rayon baytarlıq idarəsi isə vətəndaşların çağırışına müvafiq reaksiya verib və zəruri tədbirlər görülüb. Ərazidə dezinfeksiya işlər aparılıb, xəsarət alan heyvanlara yardım olunub. Bunların hamısı iyilənir, başqa-başqa fəsadat törədir. Ona görə də bu heyvanların hamısı sahibkar tərəfindən basdırılacaq. Biz də öz işlərimizi, dezinfeksiya işlərimizi görəcəyik. Ölən heyvanların xüsusi qazılmış çalalarda basdırılması işləri də baytarların nəzarəti altında aparılır. Hürü Əliyeva, Vasif Vaqifoğlu, Rəşad Əliskəndərov, Space Şəmkir.